Sarebbe una cosa. Hörmətli izləyicilər, biz bu gün Nida Vətəndaş Hərəkatının üzvləri olaraq uzun müddətdən sonra Nida canlı yayımlarını bərpa etməyə qərar verdik və bu gün elan da vermişdik. Bu gün Nidanın həbsdən çıxan üzvləri canlı efirdə Elina Hacıyeva məsələsindən bağlı. Əsasən, Elina Hacıyeva məsələsindən bağlı hadisələrin gedişatından son məhkəmə prosesləri bunlar haqqında danışacaq və izləyicilərindən də xahiş edirik ki, əsas bu məsələlərlə bağlı suallar versinlər. Yəni, vaxtımız, imkanımız çatdıqca biz digər məsələlərlə bağlı da çalışacaq suallar olsa onlara münasibət bildirək, amma fikrimiz budur ki, əsasən Elina Hacıyeva məsələsindən bağlı müzakirələr aparaq. Çünki 14 yaşlı gəncin intiharından bağlı demək olar ki, bu məsələ gündəmdən çıxıbdır. Amma halbuki bu məsələ çox həssas məsələdir. Elina Hacıyevanın işindən bağlı məhkəmə prosesi hazırda gedir. Ayın 12-sində, sentyabrın 12-sində məhkəmə başlayıbdır, Sabahil məhkəməsində. Amma ictimaiyyət nümayəndələrini və şəxsən bizi də Nida Vətəndaş Hərəkatında işin gedişatı çox ciddi narahat edir. Ona görə də biz qərar verdik ki, bu işlə bağlı ictimaiyyətin diqqətini bu məsələyə yönəldək və qərar verdik ki, bu məsələ ilə bağlı Nidanın həbsdən çıxan üzvləri, Nidanın fəal üzvləri bu məsələ ilə bağlı danışsınlar. Biz əvvəl bu günlərim elan verəndə danışacaq nidaçıların içində Qiyas İbrahim də var idi. Amma çox təəssüf ki, son anda Qiyasın sağlamlığından bağlı müəyyən problem yaranıbdır və ona görə Qiyas hazırda burada deyil. Mən bu məsələ ilə bağlı moderator qismində burada iştirak edirəm. Məsələ ilə bağlı İlkin Rüstəmzadə, İlgiz Qəhrəman və Bayram Məmmədov çıxış edəcəkdilər. Mən istəyirəm hadisə ilə bağlı qısa bir giriş verim, hadisə xatırlatma edim, hadisə nə vaxt baş verib, necə baş verib. Ondan sonra bir neçə sual ətrafında dostlarımız bununla bağlı danışacaqdılar. Deməli, Elina Hacıyevanın intihar məsələsi aprelin 4-də baş veribdir, səhər saat 9-11-də. Elina 3-cü məktəbin, 162 sayılı məktəbin 3-cü mərtəbəsindən özünü atıb və amma məktəbə düz 2 saat sonra təcili tibbi yardım çağırılıbdır və 3 saat sonra ailəsinə xəbər verilibdir. Xəstəxanaya 2 saat yarımdan sonra çatdırılıbdır. Xəstəxanada ona olan laqeyd münasibətə görə və yaxud da bizim bilmədiyimiz başqa nüanslara görə ona ciddi tibbi yardım göstərilmədiyindən xəstəxanada 2 gün komada qalandan sonra 14 yaşlı məktəbli vəfat edibdir. Bu həqiqətən də biz fikirləşirik ki, yəni cəmiyyət üçün çox faciəvi bir hadisədir. Ona görə də biz ictimaiyyət sabahların bu məsələ ilə bağlı növbəti məhkəmə prosesi keçiriləcəkdir saat 10:00-da Sabahilə rayon məhkəməsində və biz istəyirik ki, bu məsələni cəmiyyətin yenidən gündəminə qaytaraq, çünki bu hadisə baş verəndə cəmiyyətin çox geniş təbəqəsi bu məsələyə münasibət bildirmişdi. Amma sonradan çox təəssüf ki, get-gedə bu məsələ gündəmdən düşdü və insanlar bu məsələyə daha həssas yanaşmağa başlamadılar. Və yenə deyirəm, biz çalışırıq ki, bu məsələ yenidən gündəmə gəlsin. Çünki bundan sonra da əgər məhkəmə bu məsələ ilə bağlı ədalətli qərar verməsə, bundan sonra da belə hadisələrin baş verməyindən sığortalanmamışıq. Hamımızın yaxınları, qohumları, məktəbdə oxuyan insanlar var.
və biz çalışmalıyıq ki, bu məsələ kifayət qədər qınanılsın ki, gələcəkdə bu hadisələr bir daha baş verməsin. Və mən suallara keçmək istəyirəm. Birinci sualım İlkin Rüstəmzadəyədir. İlkin, mən istəyərdim sən bu məsələnin bu sual ətrafında danışasan ki, indiyənə qədər Elina hadisəsindən əvvəl və Elina hadisəsindən sonra bu tipli hadisələr baş veribmi? Və nə üçün Elina hadisəsi baş veribsə, əgər bu tipli hadisələr, onlardan fərqli olaraq cəmiyyət o məsələyə, Elina hadisəsində nə üçün bu qədər həssas yanaşdı? Birincisi, hamını salamlayıram çıxışdan əvvəl. Bu məsələyə belə başlamaq istəyirəm ki, bu hadisəyə qədər son 4 ildə 10 belə hadisə olub və o hadisələr itib, cəmiyyətin diqqətində olmayıb və burada məsələ gəlir çıxır medianın və vətəndaş cəmiyyətinin diqqəti məsələsinə. Medianın və vətəndaş cəmiyyətinin diqqəti bu hadisəni digər hadisələrdən fərqləndirdi. Bu hadisə oldu, bu hadisə olandan sonra bütün media bunu yazdı, aktivistlər vətəndaş cəmiyyəti öyrəndi ki, belə bir hadisə baş verib, 14 yaşlı məktəblini məsuliyyətsizlik səbəbindən ölmə tərk ediblər, 2 saat gec həkimə aparıblar, icra başçısının müavini gəlib, ondan sonra yalnız icazə verilib məktəblini xəstəxanaya aparılmasına və bundan sonra bu gecikmə nəticəsində də belə bir şey baş verib, uşaq ölüb, bundan sonra məsələ çıxıb mediaya, məsələ mediaya çıxdıqdan sonra artıq aktivistlər və vətəndaş cəmiyyəti buna çox sərt reaksiya verdikdən sonra məsələ bu qədər şişməyə başladı və düzdür, hüquqi cəhətdən tam ədalətli olmasa da məsələdə məsuliyyət daşıyan məktəbin direktorunu istintaqa cəlb elədilər. Onun barəsində ev tutaqlığı qətimkan tədbiri seçildi və iş istintaqa göndərildi. Hal-hazırda işin istintaqı bitib və iş məhkəmə göndərilib. Biz, bildiyiniz kimi, Nida Vətəndaş Hərəkatı olaraq bu prosesi sona qədər izləyəcəyik, dediyimiz kimi və proseslə bağlı hər hansı bir qanunsuzluq baş versə, bunların hamısını biz yekun hesabatımızda qeyd edəcəyik, sənədləşdirəcəyik və biz imkan verməyəcəyik ki, bundan sonra ölkəmizdə belə hadisələr baş verəcək təqdirdə belə insanlar, məsuliyyət daşıyan şəxslər, vəzifəli şəxslər çox rahatlıqla düşünsünlər ki, biz istədiyimizi eləyərik, əlimizi qolumuzu sallaya-sallaya gəzərik və heç kim buna çıxıb heç bir reaksiya verməz. Məsələn bundadır. Bir məsələ ilə bağlı danışmaq istəyirəm. İndiyə kimi baş verən hadisələr və bu hadisə. Müqayisə eləsək, sən başda dediyin məsələ ilə bağlı. Bu hadisəyə ona görə bu qədər ciddi reaksiya verildi ki, mediaya yazdı. Baxın, adətən bir yerdə hadisə olanda bunu çəkən, bunu yayan adamlar müəyyən bir tənqidə düşdürürlər ki, bəs hamı əlində telefon alır çəkir, heç kim müdaxilə eləmir falan. Amma çox yaxın vaxtlarda Türkiyədə bir hadisə baş verdi, Eminə Bulut hadisəsi və həmin hadisə Türkiyənin tarixində indiyə qədər yüzlərlə, minlərlə baş vermiş qadın cinayətləri arasında ən yüksək ajotajı yaratdı. Niyə görə? Çünki əvvəllər qadınları, yəni zorakılığa məruz qoyurdular, öldürürdülər, amma o öldürülən qadının səsini heç kim duya bilmirdi. Amma bu sonuncu hadisədə onun səsi eşidildi, onun naləsi eşidildi və o insanların o vicdanına çox sərt bir şillə vurdu və hadisəyə çox sərt ictimai reaksiya gəldi və hadisə çox böyük ajitaj yaratdı. Bizdəki bu Elina Hacıyeva məsələsi də mənə elə gəlir ki, bu medianın məsələ ilə bağlı diqqət, belə deyim də, diqqətli olması, məsələ nəzarətdə saxlaması, məsələnin yayılması və bundan əlavə də, belə deyim də, ortada sadəcə ölüm faktı yox idi, ortada dövlətin və dövlət məmurunun çox ciddi bir həyatsızlığı var idi. Çox ciddi məsuliyyətsizliyi var idi. İndi bu mövzu ilə bağlı biz ətraflı danışacağıq, amma yəni, eyni zamanda da cəmiyyətin qəzəbin doğuran səbəblərdən biri də bu idi ki, uşaq orada ölümcül vəziyyətdədir. Onu 2 saat məktəbin direktoru gözlədir. Ki, nədir, icra başçısının müavini işləyən rəfiqəsinə zəng edib icazə alacaq ki, olarmı, bəs mən bu uşağı aparım xəstəxanaya, icra başçısının müavini olan rəfiqəsi dedi ki, gözlə, mən gələcəm,
Hə, orada da uşağın videosu çəkilir. O uşaq ölümcül vəziyyətdə olanda orada video çəkirlər ki, icra başçısının müavini öz rəfiqəsinin günahsızlığını sübut eləmək üçün uşağın ölüm ayağında xəstəxanaya aparmaqdan sonra götürür, onu danışdırır. Məktəbin direktorunun xeyrinə bunu videoya alır və yəni burada onsuz da dəhşətli detallar çoxdur. Və məsələn, digər bir tərəfi də var. Digər bir tərəfi bizim ölkədə ümumiyyətlə məhkəmə prosesləri şəffaf, ədalətli keçirilmiş və eyni zamanda da adətən hətta ən sərt siyasi sifarişlərin olduğu işlərdə belə belə deyək, siyasi hakimiyyətin icazəsi ilə fəallar, vətəndaş cəmiyyəti məhkəmə zalına buraxılırlar. Amma biz burada belə bir şeyin də şahidi olmadıq. Fəalları buraxmadılar, vətəndaş cəmiyyətini buraxmadılar və üstəlik burada məsələ necədir? Məhkəmə zalından gələn xəbərlər elə xəbərlər idi ki, artıq yəni bizi şoka salırdı ki, yəni belə şeylər ola bilərmi? İndi yəqin ki, bu mövzunda ətraflı söhbət edəcəyik. Amma mən məhkəmənin çıxışında bir məsələni dedim. Bizim məhkəməyə getməyimiz və ya ümumiyyətlə bu məsələni nəzərdə saxlamağımız, bu məsələ ilə bağlı mediada danışılması, yəni fəalların reaksiyası 14 yaşında ölən məsuliyyətsizlikdən dolayı ölən uşağı geri qaytarmayacaq. Amma biz ona görə diqqətli olmalıyıq ki, bundan sonra cəmiyyətdə bu kimi hadisələr baş verməsin. Və bir hadisəni xatırladacağım. Elina Hacıyeva hadisəsindən qısa bir müddət sonra Qaraqayevdə bir məktəbdə oxşar bir hadisə olmuşdu. Az yaşlı qız özünü dərmanla zəhərləməyə cəhd eləmişdi və təsəvvür edin, məktəb rəhbərliyi artıq birinci Elina Hacıyeva hadisəsinin ictimai təpkisindən necə qorxmuşdursa, dərhal və hətta belə deyim, yarı dolğun olmayan, yarı belə səhih olmayan məlumatlara görə mediklaba aparmışdılar. Hansı ki, mediklabın özünün belə deyim, helikopter servisi var. Hətta yəni deyilənləri ondan belə istifadə eləmişdilər. İndi bu dəqiq məlumat deyil, amma həmin uşağın həyatının xilas olunması dəqiqdir. Və məktəb rəhbərliyi orada çox belə kritik ani müdaxilə eləmişdilər və uşaq xəstəxanaya aparılmışdı. İkinci bir məsələni deyim mən. Bu məsələnin bir dövlət tərəfi var, bir də ailə tərəfi var. Biz ümumiyyətlə mentalitet, cəmiyyət olaraq təfəkkürümüz elə belə deyim, formalaşıb ki, ailədə olan qız uşaqları bəlli bir yaş dövründən sonra qısnamaya məruz qalır və bu hadisədən sonra məsələn baş verən oxşar hadisələrdə artıq ailələrin öz övladlarına daha həssas, daha belə deyim, tolerant yanaşdığını da şahid oluruq. Bununla bağlı da bir örnək var. O örnəklərlə bağlı da mediada yazılıb. Ümumilikdə yenə deyirəm, bu faciələr baş verir. Faciələrin baş verməyi dəhşətlidir, amma bütün hallarda biz bu faciələrdən ona görə belə dolğun, ətraflı, geniş danışırıq ki, faciələr olmasın. Və bundan sonra cəmiyyət bundan dərs çıxartsın. Mümkünsə mən burada yekunlaşdırım. Sonradan müzakirəyə davam edərəm. Uşaqlar danışsın biraz da. Yaxşı. Mən məhkəmə gedişatından bağlı bir suala keçmək istəyirəm. Bayaq biraz əvvəl də qeyd elədim ki, hal-hazırda məhkəmə gedir və biz nida olaraq da, ictimai fəallar olaraq da məhkəmənin qarşısında az sayda hüquq müdafiəçiləri, ictimai nümayəndələri var idi. Onların adından da qeyd eləmək istəyirəm ki, məhkəməyə diqqət çox aşağı səviyyədədir. Hətta bununla bağlı Elinanın ailəsi də, atası da, anası da ciddi şəkildə narazıdır. Məhkəmənin birinci hazırlıq iclasından sonra onlar açıqlama verdilər və giləyləndilər ki, yəni ictimaiyyətin əvvəlki kimi diqqəti yoxdur və onlar da istəyirlər ki, ictimaiyyət məsələyə diqqət ayırsın. Hətta atasının belə bir ifadəsi var idi ki, Elinanı geri qaytarmaq mümkün olmayacaq, amma Elina hər birimizin övladı idi. Məhkəmənin artıq ədalətsiz getməyi ilə bağlı gedişatı izləyən insanlar çox rahatlıqla bunu görə bilərlər. Çünki 125-ci maddəyə artıq xitam verilibdir. Bunu belə bir açıqlama veriblər ki, Elina intihara cəhd eləməyibdir.
özümü təsadüfən 3-cü mərtəbədən yıxılıbdı. Yəni bu artıq bununla bağlı video var, bununla bağlı ailənin açıqlaması var. Anası bu hadisə baş verən ərəfədə mətbuat açıqlamasında bildirmişdi ki, Elinanın məktəbdə bullyingə məruz qalmağınla bağlı dəfələrlə məktəb rəhbərliyinə, sinif rəhbərliyinə, məktəbdəki aidiyyatı vəzifəli şəxslərə bildirmişdi, amma bununla bağlı heç bir tədbir görülməmişdi. Yəni, bu açıq-aydın görünür ki, intihar məsələsidir, amma işin gedişatında məhkəmə qərar verib ki, 125-ci maddəyə, yəni intihar həddinə çatdırılma maddəsinə xitam verilsin. Yəni, bu o deməkdir ki, Elinanı o həddə gətirənlər cəzasız qaldı artıq. Ona görə də biz xüsusilə bir daha qeyd edirəm, bu məsələyə ona görə xüsusilə diqqət ayrılmasına çalışırıq ki, heç olmasa, istintaqa cəlb olunan şəxslərlə bağlı məhkəmə ədalətli qərar versin. Çünki bu çox vacib məsələdir. Bununla bağlı ədalətli qərar verilməsə, aidiyyatlı şəxslər cəzalandırılmasa, bu çox biabırçı prezident olacaqdır. Və mən məhkəmə ilə bağlı istəyirəm Elgiz danışsın. Çünki Elgiz məhkəmədə iştirak eləmişdir, gedişatla bağlı xəbəri var. Yəni, hal-hazırda axırıncı məhkəmədə nələr baş vermişdir Elgiz və hal-hazırda bu vəziyyət nə edir? Bununla bağlı xahiş edirəm, danışalım. Mən də hamınızı salamlayıram, dostlar. Mən məsələyə Elinanın intihar etdiyi gündən bugünə qədər olan dönəmdən bəhs etməklə başlamaq istəyirəm. Bildiyiniz kimi, Elina Hacıyeva aprel ayında təhsil aldığı məktəbin 3-cü mərtəbəsindən özünü ataraq intihar etmişdi. Bu faktla bağlı Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə Bakı Şəhər Prokurorluğunda, yəni 125-ci maddə özünü öldürmə həddinə çatdırma maddəsi ilə Bakı Şəhər Prokurorluğunda başlamış cinayət işi üzrə məktəbin direktoru Sevinc Abbasova Cinayət Məcəlləsinin 143, yəni təhlükədə qoyma və 314.2 səhlənkarlıq, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunmuşdu. Amma məktəbin direktoru Sevinc Abbasovaya ev dustaqlığı, ev həbs qəti imkan tədbiri seçildi. Baxmayaraq ki, Elinanın ailəsi həbs qəti imkan tədbiri tələb edirdilər. Öz növbəsində ailənin vəkilləri Sevinc Əliyeva və Emin İsayev məhkəmə iclasından sonra jurnalistlərə bildirdilər ki, məhkəmə direktorunun ev dustaqlığı müddətinin uzadılması bu barədə Səbail rayon məhkəməsinin 9 iyul tarixli qərarı müdafiə tərəfinin nümayəndələrinin iştirakı olmadan onlardan xəbərsiz qəbul edilibdir və Elinan ailəsinin vəkilləri bu qərardan yalnız 4 gün sonra 13 iyul 2019 tarixində xəbər tutublar. Sevinc Abbasovaya qarşı ilk olaraq 125, yəni özünü öldürmə həddinə çatdırma maddəsi ilə iş açılmışdı. Lakin istintaq müddətində istintaq bu maddəyə xitam verib və yalnız 143 təhlükədə qoyma və 314.2 zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddələri ilə davam etdirib və baxılmaq üçün məhkəməyə göndərib. Bu iki maddə barəsində biraz araşdırma elədim. Cinayət Məcəlləsində, yəni 143-cü maddə təhlükədə qoyma maddəsinə 1000-1500 manat arası cərimə və ya 0-dan 6 aya qədər azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulur. Digər maddə 314.2 isə zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi isə ən yaxşı halda 2 ildən 5 ilə qədər azadlıqdan məhrum edilmə cəzası ilə cəzası verilə bilər. Bildiyiniz kimi 12 sentyabr saat 10-da hakim Azər Tağıyevin başçılığı ilə, sədrliyi ilə Səbail rayon məhkəməsində məhkəmə hazırlıq iclası keçirildi. Məhkəməyə ictimaiyyət və jurnalistlər buraxılmadı. Vəkillərin də dediyinə görə onlar məhkəmədə bildiriblər ki, ictimaiyyətin nümayəndələrinin bu prosesdə iştirak etməyini istəyirlər
Lakin zal balaca olduğu üçün və məktəb direktoru Sevinc Abbasovanın dəstəsi zalı doldurduğu üçün zalda boş yer qalmayıb. Məncə növbəti məhkəmələrdə Sabahın Rayon Məhkəməsi cəmiyyətin diqqətində olan bu proses üçün daha böyük bir zal ayırmalıdır ki, insanlar qatılsın, prosesləri yaxından izləsinlər. Elinən ailəsi və vəkilləri məhkəmə prosesində ictimaiyyətin, media orqanlarının diqqətinin olmasına maraqlıdırlar. Onlar hazırlıq icrasından sonra bu barədə açıq şəkildə bildiriblər. Çünki gedişatdan çox narazıdırlar, ciddi narazılıq var. Vəkillər eyni zamanda bildiriblər ki, məhkəmə, ədalətli məhkəmə qərarının olmamasından maraqlı olan şəxslər qəsdən ailə ilə bağlı şayələr yayır. Bunlardan biri də budur ki, güya ailə kimlərinsə qarşısında hansısa öhdəliklər götürüb, nəyinsə müqabilində öhdəliklər götürüb ki, onlar danışmayacaqlar, ictimaiyyəti, medianı prosesdən uzaq tutacaqlar. Vəkillərin sözlərinə görə isə bu qətiyyən belə deyil. Ədalətli məhkəmə qərarının verilməsini həkimlərin, direktorun, həkimlərin, Elinanın intiharında ümumiyyətlə günahı olan, onu intihar həddinə çatdıran hər kəsin cəza almasını istəyir ailə. Və ona görə də cəmiyyətin bu prosesə diqqət ayırmasında ailə çox maraqlıdır. Hazırlıq icrasında 3 vacib vəsatət qaldırılıbdır ki, bunlardan da ikisi qəbul edilməyib. Yalnız bir vəsatət icraata götürülübdür ki, bunun da qəbul ediləcəyi çox müşkül bir məsələdir. Çünki bu vəsatət həm Təhsil Nazirliyinə, həm də məktəb direktoruna qarşı 100 min manatlıq mülki iddiadan ibarətdir. Bunun da təmin olunması bizim şikəs məhkəmə sistemində yəni çətin məsələdir. Prosesin gedişatından ümumiyyətlə görünür ki, bu işdə ədalətli qərar vermək niyyətində deyirlər. Yəni, sırf bu 125-ci maddənin özünü öldürmə həddinə çatılma maddəsinə xitam verilməsi buna sübutdur. Yəni, videodan da açıq aydın şəkildə görsənir ki, Elina intihara cəhd eləyibdir. Yəni, bunun onu intihar həddinə çatdıranları tapmaq yəni bu qədər çətin olmamalıdır. Biz Nida Vətəndaş Hərəkatı olaraq belə bir qərara gəlmişik ki, bu prosesləri yaxından izləyəcəyik, bütün məhkəmələrdə iştirak eləyəcəyik, hazırlıq icrasında da iştirak etdik, sabahki məhkəmədə də biz orada olacağıq. Çünki bu, bir düşünürəm ki, bir vicdan məsələsidir. Biz hamılıqla orada olmalıyıq, ailəyə dəstək verməliyik və bu məsələdə kimin günahı varsa, onlar cəzalandırılmalıdır. Bu məsələyə məncə susmaq olmaz, yəni Elinə üçün susmayaq. Təşəkkür edirəm hamınıza. Mən bir məsələni də diqqətinizə çatdırmaq istəyirəm. Elina məsələsində bağlı cəmiyyətdə müxtəlif söz-söhbətlər gəzdi ki, Elinanın ailəsi hansısa formada bu məsələdə günah olan insanlarla və yaxud da hansısa hökumət qurumlarına razılaşıblar və ona görə də bu məsələnin ictimai aktuallığı biraz aşağı düşübdür. Amma birinci hazırlıq iclasından sonra, sentyabrın 12-sində, keçən həftə bu məsələ ilə bağlı həm vəkillər açıqlama verdilər ictimaiyyətə, həm də Elinanın anası bu məsələ ilə bağlı çox aydın açıqlamalar verdi. Onlar bildirdilər ki, hətta məktəb direktoru bu məsələ ilə bağlı Elinanın ailəsinə pul təklif eləyib ki, bunun qarşılığında Elinanın ailəsi belə demək olarsa sakit dursunlar. Elinanın anası bildirdi ki, məktəb direktorunun həyat yoldaşı hadisə baş verəndən bir az sonra istintaq vaxtı onlara, onun yoldaşına zəng eləyibdi və bildirib ki, hətta biz hər şeyimizi satsaq belə sizə müəyyən qədər pul verməyə razıyıq, amma gəlin razılaşaq bu məsələdə.
Onlar isə bildirirlər ki, məsələ ilə bağlı heç yəni ümumiyyətlə razılaşmaq istəmiyiblər və bildiriblər ki, biz məsələ ilə bağlı qətiyyən, yəni sizinlə hansısa bir danışığa getməyəcəyik. Ondan sonra direktorun yoldaşı bir də onların evinə gəlib, amma yenə onlar bunu rədd ediblər, bu razılaşmanı belə deyim. Yəni Elinanın ailəsi istəyir ki, bu məsələ məhkəmə çərçivəsində hüquq çərçivəsində bu məsələ həll olunsun. Çünki onların əsas tələbi sırf bu məsələ ilə bağlı məsuliyyət daşıyanların cəzalandırılmasıdır. Bununla bağlı da onlar çox aydın şəkildə bildirirlər ki, bir, intihar həddinə çatdıran şəxslər cəzalanmalıdır. 2, məktəb direktoru cəzalanmalıdır. 3, hansı həkimlərin bu məsələdə rolu olubsa onlar cəzalanmalıdır. Yəni onlar da istəyirlər ki, bu məsələ qanun çərçivəsində həll olunsun. Ona görə də biz də vətəndaş cəmiyyəti nümayəndələri, nidasılar olaraq cəmiyyəti çağırırıq ki, bu məsələyə biganə qalmayın. Bu məsələ ilə bağlı danışmaq, yazmaq, məhkəmələrdə iştirak etmək lazımdır ki, Elinanın qanı batmasın, növbəti bu cür faciəvi hadisələr baş verməsin. Mən istəyirəm indi bayram məsələ ilə bir sualla bağlı sual ətrafında danışsın ki, bu hadisədə hansı dövlət orqanlarının səhvi var idi? Yəni, bu səhvlər nədən ibarət idi? Hər kəs salamlayıram. Ümumiyyətlə, məsələyə şəxslər arası münasibətlərdən yaranan bir problem kimi yox. Ümumi sistemdən və idarə edənlərin idarə etmədəki səriştəsizliyindən qaynaqlanan bir problem kimi baxmaq lazımdır. Və biz məsələyə bu prizmadan baxsaq, problemin altında yatan iqtisadi və siyasi səbəbləri çox asanlıqla görə bilərik. Çalışacağım bu iqtisadi və siyasi səbəblərə toxunum. Gəlin, baxaq. Bizdə belə bir, ümumiyyətlə, hamıda informasiya var ki, Elinanın müəllimlərlə problemi olubdur. Müəllimlər onunla münasibətdə qeyri-etik sözlərdən istifadə ediblər. Düşünək, müəllimin agresiv və qəzəbli olmağının səbəbi nədir? Müəllim məktəbdə həftənin 5, bəzən isə 6 gün dərs keçir, ayın axırında müəyyən bir məvacib alır. Müəllimin sosial problemləri var, müəllim banka pul ödəyir, müəllimin kommunal borcları var, müəllim kommunal xidmətlərdən istifadə edir, kommunal borcları ödəməlidir, müəllimin digər sosial qayğıları var, müəllimin aldığı maaş, müəllim bu sosial problemlərini həll etməkdə köməkçi ola bilirmi? Biz bu suala cavab axtarsaq, görəcəyik ki, xeyr. Müəllim nə ilə məşğuldur? Müəllim məktəbdəki fəaliyyətini bitirəndən sonra evdə repetitorluq fəaliyyəti ilə məşğuldur. Bəziləri taksi sürücülüyü eləyir, yəni dəqiq belədir, taksi sürücülüyü eləyən müəllimlərimiz var. Bəziləri isə Hadır Əcəblinin təklif etdiyi kimi rayonlarda kartof soğan həkimi ilə məşğuldur. Müəllim yorğundur, müəllim yuxusuzdur. Müəllimin aqressiv və qəzəbli olmağı normal haldır və müəllim bu aqressiyanı və qəzəbi kimə göstərəcək? Əlbəttə ki, ən çox gördüyü fərdlərə, bu fərdlər kimdir? Şagirdlərdir. Bəs müəllimlərin sosial durumunun belə olmağında dövlət maraqlıdırmı? Dövlət müəllimlərin bu vəziyyətdə olmağında maraqlıdır. Niyə? Çünki müəllimin sosial vəziyyəti pisdir. Və müəllim istənilən təklifdə, yəni dövlətin istənilən təklifdə və xırda bir mükafatlandırılmada seçkin saxtalaşdırılmağı ilə məşğul olacaq. Biz müəllimdən, təbii ki, burada bəzi istisnalar var, bu istisnalara da toxunacaq. Ancaq bu istisnalarda müəllim nələrlə qarşılaşır? Müəllimin iş saatı azaldılır və müəllimin sosial durumu əvvəlki ilə müqayisədə daha çox pisləşməyə başlayır. Mən bir-iki statistika çıxartmışam özüm üçün. Məsəl üçün, biz köhnə postsovet ölkələri arasında, yəni 15 ölkə arasında müəllimlərin müqayisəli maaşı göstərilibdir və Azərbaycan 15 ölkə arasında müəllimə verilən maaşa görə 10-cu yerdədir.
Mən heç vaxt bu müqayisəni aparmaq istəməzdim, lakin bizim hakimiyyət bu müqayisəni aparmaqda çox maraqlıdır. Həmişə Azərbaycanı Ermənistanla müqayisə eləyir və hər dəfə biz ən güclü, Cənubi Qafqazın ən güclü ölkəsi çıxırıq. Baxmayaraq ki, cəmi üç ölkə yerləşir orada. Ermənistan nəzərinizə çatdırım. Ermənistan müəllimlərin maaşına görə 15 sovet ölkə arasında, köhnə sovet ölkəsi arasında 5-ci yerdədir. Azərbaycan isə 15 ölkə arasında 10-cu yerdədir. Tamam, iddialar ola bilər ki, 2019-cu ilin 1 sentyabrından müəllimlərin maaşı 20% artırıldı. Prezident İlham Əliyevin sərəncamı ilə. Lakin sərəncamda çox gözəl bir cümlə, necə gözəl? Gözəl olmayan, amma yəni gözəl işlənilmiş bir cümlə var. Bu cümlə nədən ibarətdir? Cümləni nəzərinizə çatdırıram. Dövlət ümumi təhsil məktəblərində bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparan müəllimlərin maaşı 20% artırılsın. Bilik və bacarıqların diaqnostik qiymətləndirilməsi altını çizirəm. Tamam, söz kimi, ifadə kimi gözəl ifadədir. Lakin Azərbaycan reallığında bacarıq dedikdə nələr nəzərdə tutulur? Gəlin, bunu diqqətinizə çatdırım. Deməli, bacarıqlar dedikdə, yəqin ki, müəllimin dövlət qarşısında xidmətləri nəzərdə tutulur. Onun seçkini saxtalaşdırmaqda maraqlı olub-olmamağı nəzərdə tutulur. Müəllimin dövlət tədbirlərində iştirakı edib etməməyi nəzərdə tutulur. Müəllimin Yeni Azərbaycan partiyasının üzvü olub olmamağı nəzərdə tutulur və əgər müəllim bu kateqoriyalara uyğun gəlirsə, müəllim bacarıqlı müəllim hesab olunur və müəllimin maaşı avtomatik olaraq artırılır, 20% artırılır. Niyə? Çünki müəllimin iş saatları əvvəlki kimi qalır, əks halda isə müəllimin iş saatı azalır. İş saatı azaldığına görə müəllimin durumu əvvəlki ilə müqayisədə daha da pisləşir. Bəs biz müəllimləri belə deyək, qınaya bilərikmi? Əlbəttə ki, xeyr. Niyə? Çünki müəllim fərddir, ayrı-ayrılıqda və bu insanlar bu sistem qarşısında zəif olan insanlardır. İkinci məsələ psixoloq məsələsi var. Psixoloqun bu işdə maraqsız olmağı, eynən əvvəllər psixoloqa dəfələrlə müraciət etməsi, lakin psixoloqun yardım göstərmək əvəzinə tamam başqa ifadələrlə onu yola salmağın məsələsi var. Yəni, ümumiyyətlə, birinci o məsələyə baxaq ki, məktəblərdə psixoloq fəaliyyəti hansı keyfiyyətdə qurulubdur? Ümumiyyətlə, məktəblərdə olan psixoloqlar psixoloq fəaliyyəti ilə məşğuldur, yoxsa direktorların və yaxud da direktor müavinlərinin katibəsi və yaxud da ki, kargüzarlıq işləri ilə məşğuldur? Böyük hallarda məktəblərdəki psixoloqlar kargüzarlıq işləri ilə məşğuldur və bir psixoloqun təsəvvür edin ki, bir məktəbdə 1000 nəfər şagird var və bu şagirdlərə cəmi, bu şagirdlərə cəmi bir nəfər psixoloq məşğul olur. İş nə dərəcədə keyfiyyətli ola bilər? 1000 şagirdə bir psixoloq. Bununla bağlı 2013-cü ildə Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Təhsil Nazirliyində bir təklifi var. Təhsil Nazirliyində edilən təklifdə belə bir şey göstərilir ki, məktəbdə psixoloqların fəaliyyəti çox pis vəziyyətdədir və 1000 şagirdə bir psixoloqun düşməyi işin keyfiyyətsiz olmağını gətirib çıxarır. Təhsil Nazirliyinin bununla bağlı verdiyi gülünc bir cavab var. Bu cavabı nəzərinizə çatdırmaq istəyirəm. Təhsil Nazirliyi belə bir cavab verib ki, məktəblərdə şagirdlərin sayından asılı olmayaraq bir psixoloq ştatı var və bu ştat Nazirlər Kabinetinin müəyyən etdiyi normativlərlə müəyyənləşdirilir. Ümumiyyətlə, Nazirlər Kabineti təhsil sahəsindən bağlı hansısa normativi müəyyən edə bilirsə, Təhsil Nazirliyi niyə var? Yox, əgər Nazirlər Kabineti bu normaları müəyyənləşdirə bilirsə, deməli, Elina Hacıyeva məsələsində Nazirlər Kabinetinin də müəyyən qədər ölümdə rolu var ki, vaxtında bu problemlərin aradan qaldırılmasında maraqlı olmayıblar. Sonra başqa bir iş var. Mən özüm psixoloqların qəbul üzrə imtihan nümunələri var idi. Çizdim, o imtihanlar testdə iştirak etdim. Elektron qaydada siz də gedib iştirak edə bilərsiniz. Məsələn, çox maraqlı suallar var. Suallardan bəzilərinin cavabını
nəzərinizə çatdırın. Məsələn, suallardan bəzilərinin cavabı Karl Marxdır, birinin cavabı Aristoteldir, birinin cavabı Plutondur və qədim digər antik Yunan müəllifləridir sualların cavabları. Suallar nədir? Hansısa ifadələr var, bu ifadəni kim işlətmişdir, bu tipdə suallardır. Lakin orada uşaq psixologiyasına aid, şagirdlərin psixologiyasına aid demək olar ki, heç bir suallar rast gələ bilməzsiniz, texniki və quru suallardan ibarətdir. Başqa bir məsələ var, 2017-ci ildə Bakı Şəhər Təhsil İdarəsinin verdiyi bir hesabat var, açıqlama deyək. Ha, hesabatda, açıqlamada göstərilir. Deməli, məktəblərdə təlim-tərbiyə üzrə direktor müavini, tərbiyə üzrə direktor müavini və psixoloq fəaliyyəti üzrə vakansiyalar elan olunubdur və imtahanlarda 498 nəfər iştirak edib. 498 nəfərdən çox maraqlıdır ki, cəmi 134 nəfər keçid balını keçə bilibdir. Bu nəyə göstərir? Bu onu göstərir ki, ölkədə müəllimlik fəaliyyəti göstərən, şagirdlərlə bağlı psixoloq fəaliyyəti göstərən 5 nəfərdən 4-ü öz işini bilmir və qeyri-peşəkar adamlardır. Və yəqin ki, indi də məktəblərdə işləyən adamlar həmin adamlardır. Təhsil Nazirliyinin başqa bir açıqlaması var ki, bəs psixoloqlara Bakı məktəblərində bir o qədər də ehtiyac yoxdur. Psixoloqa kənd məktəblərində və rayon məktəblərində ehtiyac var. Bu dediklərimi mən çox asanlıqla girib internetdə qısa bir araşdırma eləyib tapa bilərsiniz. Sonra başqa bir məsələ var. Elina məsələsinə kimi... Bəyax ilkində dedi, digər ölüm halları var. Elina 10-cu idi, son 4 ildə baş verən 10-cu hadisə idi. Amma çox təəssüflər olsun ki, Təhsil Nazirliyi bununla bağlı verdiyi heç bir reaksiya yox idi. İndi tamam, yeni Təhsil Nazirliyi deyə bilər ki, mən Nazirliyə 1 ildir təyin olunmuşam və bu hadisə mənim dövrümdə baş verməyibdi. Elina hadisəsi mənim dövrümdə baş verirdi. Lakin... belə deyək, bir yerə yeni nazir təyin edilirsə, deməli, köhnə nazirlə bağlı problemlər var və sən gəldiyin kürsüdə nazirliyin problemlərini aradan qaldırmalısan. Təhsil naziri Ceyhun Bayramov 2018-ci ilin aprel ayının 23-də vəzifəyə təyin edilibdir. Elina hadisəsi 2019-cu ilin aprel ayının 4-də baş verdi. Demək olar ki, üzərindən bir il vaxt keçirdi və Ceyhun Bayramov bu bir il ərzində demək olar ki, heç bir fəaliyyətlə məşğul olmayıbdır, xüsusilə də bu sahədə. Lakin Elina hadisəsi baş verəndən sonra Ceyhun Bayramovun hesabat məsələsi ortaya çıxdı. Hesabatda nə deyilirdi? 40 gün ya da bir ay ərzində ümum təhsil məktəblərində, məktəblərdə mənəvi psixoloji təhlükəsizlik mühitinin yaradılması ilə mən bağlı hesabat istədi. Niyə bunu hadisədən əvvəl eləmək olmurdu? Niyə bəs bu hadisədən əvvəl maraqlı deyildilər bunları etməkdə sualdır və bu da Təhsil Nazirliyinin problemlərindən biridir. Sonra səhiyyə məsələsi var. Elinanın valideynləri, həkimləri fəaliyyətsizlikdə və yaxud da qeyri-peşəkarlıqda ittiham edirlər. Məsələ nədir? Üçüncü mərtəbədən özünü atdığı halda, belə deyək də, vəzədə aldığı halda travmatologiya yox, toksikologiya şöbəsində yerləşdirilibdir və burada həkimləri ittiham edirlər. Ümumiyyətlə baxsaq, bu bilinən faktdır və ən çox bu məsələdə işıqlandırıldı, yəni Səhiyyə Nazirliyi daha çox ittiham olmağa başladı. Amma bu yeganə nümunədirmi? Xeyr, yeganə nümunə deyil. Bunun kimi onlarla, yüzlərlə, minlərlə, bəlkə də nə bilim, milyonlarla nümunə vardır. Ölkədə iki cür xəstəxanalar fəaliyyət göstərir. Dövlət xəstəxanaları, özəl xəstəxanalar. Özəl xəstəxanalarla dövlət xəstəxanalarını müqayisə edir. Özəl xəstəxanalar o xəstəxanalardır ki, kimlərsə tərəfindən yaradılıbdır və həkimlərə, doktorlara, xaricdən master keçib gəlmiş uzmanlara yüksək maaş təklif edir və bu yüksək maaşdan əlavə ora xidmət isə, yəni bu müalicə və müayinə isə əksər hallarda çox bahadır və
özəl klinikalara kimlər müraciət edə bilir? Özəl klinikalara təbii ki, zəngin şəxslər ən yaxşı halda orta təbəqə müraciət edə bilir. Dövlət xəstəxanaları, özəl xəstəxanaları niyə ucuzdur? Dövlət xəstəxanaları, özəl xəstəxanaları ona görə ucuzdur ki, dövlət xəstəxanalarında həkimlərə verilən maaş çox azdır. Həkimlər işləməkdə maraqlı deyillər və peşəkar həkimlərin öz sahəsinin uzmanı olan həkimlər az maaş verilən yerdəsə daha çox maaş verilən yerdə işləməkdə maraqlı oldular və dövlət xəstəxanalarında bir deqradasiya baş verdi. Dövlət xəstəxanalarında qalan insanlar kimlər oldu? Digərləri ilə müqayisədə daha az peşəkar olan həkimlər oldu və onlar dövlət xəstəxanalarında niyə qaldılar? Çünki özəl xəstəxanalarda tələb olunan kateqoriyalara uyğun gəlmədilər. Və dövlət xəstəxanalara müraciət edən şəxslər əksərən kasıb təbəqədir, yəni kasıb əhali, kasıb təbəqədir və həmin xəstəxanada çalışan həkimlərin maaşı kifayət qədər olmadığı üçün həkimlər müraciət edən şəxslərə pasient kimi yox, artıq bir müştəri gözü ilə baxmağa başladılar. Və bu da ki, bizim səhiyyəmizdə olan problemdir. İndi mən bu məsələnin də Elina məsələsi ilə bağlılığını vurğuluyum. Yəni, əgər travmatologiya yox, toksikologiya yerləşdirilirsə, demək burada bir həkim səriştəsizdir və bu da bizim səhiyyəmizin pis vəziyyətdə olması ilə bağlıdır. Sonra Elgiz bayaq vurğuladı, məsələsi var, bu pul məsələsi hallanır. Müəyyən qədər pul təklif eləyək, əvəzində siz susun. Bu tendensiyanın yaradan özü belə dövlətdir. Gəlin, baxaq. 90-lardan sonra Azərbaycanda bir təbəqələşmə baş verdi. Baş verən təbəqələşmə necə oldu? Zənci insanlar, orta təbəqə, kasıb insanlar. Zənci insanlar əllərindəki pulla elə düşünməyə başladılar ki, onlar əllərindəki pul güc deməkdir, tamamilə güc deməkdir, onların fikrindən razıyam, ancaq onlar bu gücü nə üçün istifadə etdilər, hüquqi aldılar, ən yaxşı xidmət sahələrini, nə bilim, digər sahələri işğal etdilər və kasıb insanların özlərinin müraciət edə biləcəyi bir hər hansısa bir dövlət strukturu qalmadı. Və bu hallar, bu tendensiya necə yarandı? Bilindən başqa faktlar var, məsəl üçün, digər ölüm hadisələri var ki, insanların öldürə bilərsən və sən olsan müəyyən bir məbləğdə pul həmin insanın ailəsinə və məhkəmələrə ödəyib məsuliyyətdən azad ola bilərsən. Burada biz insanların keyfiyyətini keyfiyyətinə toxuna bilərikmi? Keyfiyyətinə toxuna bilməliyik. Niyə? Çünki bu insanlar zəif və gücsüz insanlardır. İstənilən hədədə, qorxuda, təhdiddə və yaxud da ki, təklifdə bunu etməyə məcbur olacaq insanlardır. Bu məsələni başqa bir məsələ ilə bağlayayım. Məsəl üçün, baş verən bəzi proses hadisələri var. Gəncə məhbusu Aydın Qurbanovun məsələsi var. Gəncə məhbusu Aydın Qurbanovun xəzən xəstəliyinə tutulmağı ilə bağlı mətbuatda informasiyalar getdi. Aktivistlər, hüquq müdafiəçiləri onun xəstəliyi ilə əlaqədar olaraq hüquqi qaydada həbsxanada qala bilməyəcəyi ilə bağlı iddia qaldırdılar ki, bəs hüququna əsas verir ki, xəzən xəstəliyinə görə o türmədə qala bilməz. Lakin dövlət nə edir? Bunların heç birinə məhəl qoymadı. Ancaq nə baş verdi? Bir müddətdən sonra Aydın Qurbanov həmin xəstəlikdən vəfat etdi. Sonra baş verdi. Aydın Qurbanovun ailəsi, Aydın Qurbanovun həbsxanadan çıxması ilə bağlı fəaliyyət göstərən şəxsləri onun yas mərasiminə buraxmadılar və dedilər ki, müxaliflər, digər şəxslər gəlib burada iştirak etməsin. Niyə? Çünki bu insanlar sistem qarşısında zəif olan insanlardır. Onlara edilən təhdidləri və yaxud da ki, hansısa bir təklifi biz bilə bilməliyik. Sonra başqa bir məsələ var. Ölmüş pilot Rəşad Atakişiyevin məsələsində də bu özünü göstərdi. Dövlət hakimiyyətinə bu məsələdə bir qorxu və yaxud təhdid və yaxud da ki, təklif irəli sürdü və yenə eyni reaksiya baş verdi ki, biz bəs müxalif insanlar xahiş edirik bizim yas mərasimimizə gəlməsinlər.
Ümumiyyətlə mən sonda belə deyək, özüm üçün bir sual və yaxud da ki, cəmiyyət üçün sual qaldırmaq istəyirəm və yaxud da ki, dostlarım üçün ki, mən düşünürəm ki, məhkəmədə Sevinc Abbasovanın və digər ittiham edilən şəxslər, yəni ittiham edilən şəxslərin cəzalandırılması ədaləti bərpa edəcəkmi? Sual bu olmalıdır. Mən düşünürəm ki, onların cəzalandırılması belə ədaləti bərpa etməyəcək. Şəxsi, tamam, bu bir uğurlu təcrübə olacaq. Çox üzrəyə bir söz deyirəm, yəni faciədən uğura keçərkən. Lakin nə olacaq? Ancaq məsələ sistemli şəkildə həllini tapmadıqca bu uğur sayıla bilməz. Bu məsələnin həlli deyil, bu ədalətin bərqərar olmağı demək deyil. Ədalət o zaman bərqərar olunacaq ki, bu problemi yaradan sistem, idarə edicilər, amillər, səbəblər hamısı ortadan qalxacaq. Lakin bugün Sevinc Abbasovanın cəzalandırıldı, məsələ yaddan çıxdı. Amma biz ədaləti bərpa edə biləcəkmi? Şəxsi mənada, hə, yəni Elina Hacıyevanın valideynlərinin ən azından ədalətin bərqərar olmağı ilə bağlı bir toxdaqlı tapacaqlar. Amma ictimai mənada bu ədaləti bərqərar edəcəkmi? Xeyr. Bu yalnız nəyə gətirib çıxaracaq? Dövlət, hakimiyyət. Hakimiyyət daha bu məsələlərdə daha təcrübəli olacaq. Ölüm hadisələri baş verəcəkmi? Faciələr baş verəcəkmi? Bəli, faciələr baş verəcək. Ancaq hakimiyyət bu məsələlərdə belə deyək, daha təcrübəli işləyəcək. Məsələlərin ictimaiyyətə sızmağının qarşısını alacaq. Və məsələ sistemli şəkildə həll olunmasa, bu problemlər, bu faciələr yenə də baş verməkdə davam edəcək. Ona görə də mənim yekun düşüncəm budur ki, məsələ istəyirmiş şəkildə həllini tapmırsa, bu yeni Elina faciələri yaradacaq və biz ədaləti bərqərar etmək istəyirsə, məsələn, həllinə sistemli şəkildə toxunmalıyıq. Sistemli şəkildə həll etməliyik. Təşəkkür. Təşəkkür, bayram. Dostlardan biri mən orada bir qeyd verdi. Bir dənə mən ilkin bir məsələ ilə bağlı açıqlama verim, sənə söz verəcəm. Aytan xan burada sual verib ki, vəkillər ailəyə ev verilməsi ilə bağlı gəzən xəbərləri təsdiq edirmi? Bu məsələ doğrudurmu? Ola bilər ki, Aytan xan canlı yayımı əvvəlcədən izləməmişdi, bundan bağlı biz açıqlama verdik. Bir daha ehtiyac varsa, biz bu məsələni çatdıraq sizə. Məhkəmədə Elinanın vəkilləri və ailəsi açıqlama verdilər bu məsələlərlə bağlı. Onlar bildirdilər ki, dəfələrlə ailəyə şirinləndirici təkliflər edilib, hətta bunu açıq şəkildə deyirlər ki, məktəb direktorunun həyat yoldaşı onlara bir neçə dəfə zəng eləyib, deyib ki, nə qədər sizə pul lazımdır, biz verək, hətta biz hər şeyimizi itirməyə hazırıq, biz sizə istənilən qədər pul verə bilərik. Amma ailə bunu dəfələrlə rədd edib, hətta bundan bağlı evlərinə gediblər, məktəb direktorunun həyat yoldaşı evlərinə gedib. Bu sözləri Elinan anası axırıncı məhkəmədə bildirirdi, amma onlar yenə də, yəni axıra qədər bu təklifləri rədd ediblər və onların tələbləri ancaq budur ki, bu məsələ ilə bağlı Elinanı intihar həddinə çatdıranlar, məktəb direktoru, həkimlər, icra başçısının müavini, yəni kimin nə məsuliyyəti varsa, kimin cinayətlər olub varsa, onların hamısının cəzalandırılmasını tələb edirlər. Yəni ailə Aytan xanımın verdiyi suala cavab olaraq deyirəm ki, yəni bu məsələni rədd edir və onlar da ona görə bu məsələnin ictimailəşməyində, daha çox ictimai diqqətin bu məsələyə cəlb olunmağında ona görə maraqlıdırlar ki, onlar məhkəmədə ədalətli qərarın verilməyini istəyirlər. İlkin, sən nə isə əlavə eləmək istəyirdin? Dostlardan biri orada bildirdi ki, dostlar, ictimai məsələlərə reaksiya bildirmirsiniz, gərək ölüm olsun, itim olsun, ondan sonra mən ümumiyyətlə, həmin dostumuza, həmin ümumiyyətlə bu yayımı izləyən hər kəsə bildirmək istəyirdim ki, biz məhdud resurslarla, sıfıra yaxın resurslarla fəaliyyət göstərən bir təşkilatıq və bir yerdə haqsızlıq gördüyümüz zaman, ictimai əhəmiyyəti olan, belə deyim, yanlış bildiyimiz bir şey gördüyümüz zaman zaten ona müdaxilə edirik.
Amma biz və günün əksər hissəsində biz o problemlərlə maraqlanırıq, izləyirik, axtarırıq, baxırıq. Amma yalnız məhdud bir qrup insanı eləyəcəyi bir iş olmamalıdır bu. Yəni insanlar əgər kütləvi şəkildə ölkədə cəmiyyətin həyatında ciddi dəyişikliklər istəyirlərsə, artıq daha geniş çevrələr qoşulmalıdır bu proseslərə. Yəni 5 nəfər, 10 nəfər, 20, 50, 100 nəfər adamın üzərinə qoyulmamalıdır bütün yük. Təbii ki, biz öz üzərimizə götürdüyümüz ictimai məsuliyyətdən qaçmırıq, qaçmayacağıq, amma eyni zamanda da artıq prosesə digər insanlar da qoşulmalıdır. Bütün fərqli səslər eşidilməlidir, bütün insanlar danışmalıdır. O insanlar danışmalıdır ki, biz bu problemləri belə deyək də bilək. Ən azından nəsə bir şey edə bilək. Siyasi fəallar, vətəndaş cəmiyyəti, media. Amma yenə deyirəm, bu yalnız bir qrup insanı edə biləcəyi bir şey deyil. Bayram, sən nəsə demək istəyirdin? Bu məsələ ilə bağlı. Səbinə xanımın dən sualı var idi ki, ictimaiyyətin diqqətini məhkəmə prosesinə çəkmək üçün nə təklif edə bilərsiniz? Yəni, bu sual açıqdır. Yəni, kim istəyir dostlar? Yəni, cavablandıra bilərsiniz. Biz çağırış edirik məhkəməyə gedəndə. Eyni zamanda da Nida Hərəkətə, yəni biz qərar verdik ki, hamımız bir yerdə bu məhkəməni başdan sona qədər izləyək. Eyni zamanda bu məsələ ilə bağlı müntəzəm belə deyək, paylaşımlar edək cəmiyyətə və məhkəmənin sonunda zaten bayaq anonsum verdim, yekun hesabatımız olacaq və eyni zamanda da hal-hazırda yəqin ki, sabah axşam yayınlanacaq məhkəmə prosesi və ilk açılış iclasında medianın və vətəndaş cəmiyyətinin, siyasi fəalların buraxılmaması ilə bağlı bizim yekun bəyanatımız olacaq. Bunu yəqin ki, indi izləyicilər bu hissəsini bilmir, amma bizim yekun bəyanatımız olacaq və eyni zamanda da əgər məhkəmə hər həftədə bir dəfə olacaqsa, hər həftə. Həftədə iki dəfə olacaqsa, yenə hər məhkəmədən sonra müntəzəm şəkildə məlumatlandırılacaq bu. Buraxmayacaqlar, deyəcək ki, buraxmadılar. Yəni, biz durub orada yəni, zorakı metodlardan istifadə edək istəyirik. Amma, məsələn, məhkəmə bizi zala buraxmayacaqlar, bunu qeyd edəcəyik. Amma eyni zamanda da zalda iştirak eləmiş vəkillər, əgər zala girə bilmiş şəxslər, onlar vasitəsilə də məhkəmənin gedişatı ilə bağlı maksimum detallı dolğun məlumat əldə etməyə çalışacaq. Belə. Mən bir əlavəm var bu məsələyə. Cəmiyyətin diqqətini necə cəlb eləyə bilərik? Hadisə baş verəndə mən inzibati qaydada həbs olmuşdum. Daha sonradan məsələlərdən daha çox belə xəbərdar oldum. Amma bizim bir t-shirt, Elinanın şəkli olan t-shirtlü aksiyamız var idi. Və Elina şəkilli t-shirtlə şəkil çəkdirən şəxslər həmin şəkilləri Facebookda və yaxud da digər platformalarda profil şəkil edərək və yaxud da ki, paylaşaraq diqqəti məsələyə çəkə bilmişdi. Düşünürəm ki, yenidən həmin kampaniyaya başlaya bilərik. Elə canlı yayın vasitəsilə həmin yoldaşları kampaniyaya qoşulmağa dəvət edirəm. Yəqin ki, elə indi mən özümün ilk işim profil şəkilini dəyişmək həmin şəkilli t-shirt-ü profil şəkilli etmək olacaq. Tamam, bu biraz belə soft görsənə bilər, amma Facebookdan istifadə edərək məsələni bu dərəcədə ictimailəşdirə bilmişdiksə, yenidən məsələni belə diqqətə gətirə bilərik və daha çox insanın görməyinə səbəb ola bilərik. Başqa bir şeylər də nə edə biləriksə, yəqin ki, canlı yayımdan sonra oturub müzakirə edəcəyik və hər hansısa bir planımız olsa, bunları da sizinlə bölüşəcəyik. Məhkəmənin vaxtını bir daha sizin nəzərinizə çatdıraq, dostlar. Məhkəmə sabahlarım saat 10:00-da Səbailə rayon məhkəməsində davam edəcəkdir. Məhkəmə açıqdır. Baxmayaraq ki, birinci hazırlıq iclasında birinci hazırlıq iclasında baxmayaraq ictimaiyyət nümayəndələrini, media nümayəndələrini məhkəməyə buraxmamışdılar. Amma ora gedən insanlar bu məsələni ictimailəşdirdilər
və bu məsələ yenidən gündəmə qayıtmağa başladı. Ona görə də əlbəttə ki, hökumət maraqlıdır ki, orada daha az adam iştirak eləsin. Çünki bu məsələn üstünü maksimum 4 baslar eləmək istəyirlər. Ən azı istintaq dövründə vəkillərin dediyindən, ailənin dediyindən, bu ilkin hazırlıq məhkəməsindən bunu demək olar. Ona görə də hətta məhkəmə zalına keçə bilməsək belə, məhkəmənin qarşısına bu məsələdə, yəni həssas olan insanlar məhkəmənin qarşısına gəlib bu məsələ ilə bağlı ailəyə dəstək olmalıdırlar fikrimizcə və məsələnin nə dərəcədə ictimaiyyət üçün vacib olduğunu göstərməlidirlər. Çünki əgər diqqətsizlik olsa bu məsələ ilə bağlı, əlbəttə ki, məsələnin örtbasdır eləyəcəkdilər. Bayaq Elgiz də dedi ki, ən az cəzanı verəcəkdilər. Bu nümunələri biz çox görmüşük, onsuz da Azərbaycanda tanınmış cinayət işlərinlə bağlı kimlərəsə iş veriblər, amma sonradan həmin insanları qısa bir müddətdə azadlığa buraxıblar. Məhkəmə sabah ondadır, yəni maksimum orada iştirakın tərəfdarıyıq biz. Suallarla bağlı... İnşallah baxın. Bir dənə sual gördüm, prosto bilmədim nə sual idi. Yəni o sualı baxmağa çalışanda telefon dondu. Yəni artıq nə sual veriblərsə, yəni... Məncə... Yaxşı da, yekunlaşdıra bilərik. İzləyənlərə təşəkkür edirik hər birimiz. Bizim bu canlı yayımlarımız davam edəcəkdir. Biz yəni əsas problem hesab elədiyimiz məsələlərlə bağlı və yaxud da müzakirəsini prioritet hesab elədiyimiz məsələlərlə bağlı bundan sonra daha mütəmadi canlı yayımlara çıxacaq. Yəni bu qədər. Təşəkkür edirik. Çox sağ olun. Sabah onda görüşmək üzrə. Sabah onda məhkəmədə görüşmək üzrə.